Sentyabrın 11'ine olan cinayet hadiselerini təqdim edirik. Bakıda Türkiyə vətəndaşına qarşı dəlalcılıq etməkdə təqsirləndirilən Elnur Şıxəhmətliyə hökm oxunub. O 9 il müddətinə azadlıqdan məhrum edilib. Bu barədə hökm Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədovun sədrliyi ilə keçirilən prosesdə elan olunub. Qeyd edək ki, hadisə 2019-cu ildə paytaxtın Nəsimi rayonu ərazisində baş verib, rayon ərazisində yerləşən Engin LTD MMC-nin direktoru, Türkiyə vətəndaşı Cirkan Andac polisə şikayət edərək bildirib ki, Bakı şəhər sakini Elnur Şıxəhmətli şirkətdən ümumilikdə 40 min manatdan çox uşaq bezləri, diş məcnunu, yuyucu vasitələr və s. məhsullar alıb, lakin pulunu ödəməyib. Bakıda avtomobillə piyadanı vuraraq öldürməkdə təqsirləndirilən Şamil Eyvazova hökm oxunub. O, 7 il müddətinə azadlıqdan məhrum edilib. Bu barədə hökm Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədovun sədrliyi ilə keçirilən prosesdə elan olunub. Qeyd edək ki, hadisə ötən ilin avqustunda paytaxtın Nərmanov rayonu ərazisində baş verib, belə ki, Eyvazov idarə etdiyi avtomobillə piyada zolağı keçən Nürəddin Məmmədlini vurub, piyada aldığı xəsarətlərdən hadisə yerində keçinib. Hadisədən sonra təqsirləndirilən şəxs hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 263.1.3-cü yol hərəkəti və ya nəqliyyat vasitələrinin istismarı qaydalarını sərxoş halda və ya nəqliyyat vasitələrini idarə etmək hüququ olmayan şəxs tərəfindən pozma, eyni əməllər ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə ittiham elan edilib. Qəsdən adam öldürməklə təqsirlənən şəxsin barəsində olan cinayət işi baxılması üçün məhkəməyə göndərilib. Cari ilin mayın 7-sində Cəlilabad rayonunun Qarazəncir kəndi ərazisində 1985-ci il təvəllüdlü Şamu Əzimovun öldürülməsi faktına görə rayon prokurorluğunda başlanmış cinayət işinin istintaqı yekunlaşıb. İbtidai istintaqla 1991-ci il təvəllüdlü Rəşad Aslanovun aralarında yaranmış mübahisə zamanı həmkəndlisi Şamu Əzimova bıçaqla çoxsaylı xəsarətlər yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Rəşad Aslanova Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə ittiham elan edilib və barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Cinayət işi baxılması üçün Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Sentyabrın 10-da İsmayıllı rayon sakini Ramin Cəfərovun müalicə aldığı xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı 1960-cı il təvəllüdlü Şamaxı şəhər sakini Şakir Şadiyevin sentyabrın 9-da İsmayıllı rayonunun Ərgit kəndi ərazisində aralarında yaranmış mübahisə zamanı Ramin Cəfərova kəsici deşici alətlə çoxsaylı xəsarətlər yetirməsi və sonuncunun növbəti gün həmin xəsarətlərdən müalicə aldığı xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı İsmayıllı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 263-126.3 qəsdən sağlamlığa ağır zərər vurma ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb, Şakir Şadiyev şübhəli şəxs qismində tutulub. İbtidai istintaq davam etdirilir. Bakının Sabahı rayonunda bir nəfər bıçaqlanıb, hadisə Səliyan şosesində qeydə alınıb. Belə ki, 1992-ci il təvəllüdlü Abiyev Fərid Mehmanoğlu yolda tanışı ilə mübahisə zamanı bıçaqlanıb, yaralı xəstəxanaya yerləşdirilib, faktla bağlı araşdırma aparılır. Daha bir bıçaqlanma hadisəsi paytaxtın Xəzər rayonunda baş verib, mübahisə zəminində tanıdığı şəxs tərəfindən bıçaqlanan 1983-cü il təvəllüdlü Məmmədzadə Vüsal Mahiroğlu təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb, müayinə zamanı onun
qarnının ön divarının kəsilmiş, deşilmiş bıçaq yarası diaqnozu qoyulub, hadisənin təfərrüatları araşdırılır. Naxçıvanda kafedə dava düşüb, bir nəfər xəsarət alıb. Dava şəhərin Söyüdlü kafesində qeydə alınıb, belə ki, baş verən davada Naxçıvan şəhər sakini 1995-ci il təvəllüdlü Həsənov İsmail Zakiroğlu döyülüb. O Naxçıvan Muxtar Respublikası xəstəxanasına yerləşdirilib, vəziyyəti orta ağırdır. Faktla bağlı araşdırma aparılır. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsi əməkdaşları tərəfindən Lənkəran şəhərində keçirilən əməliyyat tədbirləri ilə qanunsuz dövriyyədən 14 kilogramdan artıq narkotik vasitə çıxarılıb. Narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinənlər 2002-ci il təvəllüdlü Süleymanov Vüqar İlqaroğlu və Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunan 1988-ci il təvəllüdlü Ömərov Əhməd Kamran oğlunun üzərində 1 kilogramdan artıq heroin, 13 kilogram 300 gram qurudulmuş marixuana və bir ədəd kəsici alət aşkar edib. Onlardan biri saxlanılan zaman polis əməkdaşlarına xəsarət yetirməyə cəhd göstərib və bu yolla hadisə yerinə yayınmağa çalışıb. Bu cəhddə qarşısı polis əməkdaşları tərəfindən alınaraq onların saxlanılması təmin edilib. Araşdırmalarla Süleymanov və Ömərovun narkotik vasitələri İran İslam Respublikasının vətəndaşı Əmi adlı ilə tanıdıqları şəxsin vasitəsilə Lənkəran şəhərində paytaxtda ayrı-ayrı şəxslərə çatdırılıb, qanunsuz dövriyyəyə buraxılması məqsədilə əldə etdikləri müəyyən edilib. Fakt üzrə əməliyyat axtarış, əməliyyat istintaq tədbirləri davam etdirilir. Şəkidə 90 yaşlı kişi intihar edib, hadisə sentyabrın 11-də səhər saatlarında rayonun Bideyiz kəndində baş verib, 1933-cü il təvəllüdlü İskəndərov Aman Zəkəriyyə oğlu yaşadığı evdə çarpayıya od vurub, özü isə kənarda oturub, nəticədə tüstüdən boğularaq ölüb. Faktla bağlı Şəki rayon prokurorluğunda araşdırma aparılır. Bakıda qadın intihar edib, Xətai rayonu Məhəmməd Hadi küçəsi F44-də yaşayan 1970-ci il təvəllüdlü Tövbə Dadaşova yaşadığı evin eyvanından özünü ataraq öldürüb. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Abşeron rayonunda da intihar cəhd hadisəsi baş verib, hadisə Məmmədli qəsəbəsində qeydə alınıb. Belə ki, 1992-ci il təvəllüdlü Əhmədov Elnur İmamverdi oğlu yaşadığı evdə özünü asıb, yaxınları onu xilas edərək xəstəxanaya çatdırıb. Hazırda Əhmədov xəstəxananın reanimasiya şöbəsindədir, onun vəziyyəti ağır kimi qiymətləndirilir. Bakıda usta elektrik cərəyanı vuraraq öldürüb. Hadisə Nizami rayonu Keçlə qəsəbəsində qeydə alınıb. Fərdi yaşayış evində usta kimi fəaliyyət göstərən 2000-ci il təvəllüdlü Fərid Qəniyevi iş görən zaman elektrik cərəyanı vuraraq öldürüb. Faktla bağlı araşdırma aparılır. Bakıda səfil həyat sürən şəxs küçədə ölüb. Hadisə Sövsan qəsəbəsinin ərazisində baş verib. 1955-ci il təvəllüdü Qasımov Hüseyin ağa oğlu Qasımovun çürümüş meydi aşkar olunaraq adiyyəti üzrə təhvil verilib. Məlum olub ki, Qasımov ərazidə yerləşən boş vaqonda yaşayırmış. Ölümün səbəbi məlum deyil. Meyit üzərindən hər hansı zorakılıq əlaməti olmayıb. Faktla bağlı araşdırma aparılır. Səlyanda avtomobil qadını vuraraq öldürüb, hadisə Səlyan rayonunun Artbatan kəndində qeydə alınıb. Beton qarışdıran yük avtomobili ilə yolu keçən Səlyan şəhər sakini 1941-ci il təvəllüdlü Süleymanova Rəşxəndə Firudun qızını vuraraq öldürüb. Faktla bağlı araşdırma aparılır. Sentyabrın 9-da Bakı şəhər sakini olan bir nəfərin itirdiyi bank kartından 180 manat dəyərində alış-veriş edilməsi barədə polisə məlumat daxil olub. Nərmanov rayon polis idarəsinin 17-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində bu əməli törətməkdə şübhəli bilinən paytaxt sakini
Aslan İbrahimov müəyyən olunaraq saxlanılıb. Keçirilən digər əməliyyat tədbirləri nəticəsində isə Bakı şəhər sakini olan bir qadının bank kartı hesabındakı 1200 manat oğurlanmaqda şübhəli bilinən Naxçıvan şəhər sakini Ramil Gülməmmədov müəyyən olunub. O da saxlanılıb. Hər iki faktla bağlı araşdırma aparılır. Bakının Binəqədi rayonunda quldurluq hadisəsi baş verib. Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində sentyabrın 8-də rayon ərazisində Bakı şəhər sakini olan bir qadının pulunu və mobil telefonunu quldurluq yolu ilə talamaqda şübhəli bilinən Abşeron rayon sakini əvvəllər narkotiklərlə əlaqəli cinayətə görə məhkum olunmuş Emil Qənizədə müəyyən olunaraq saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Daxili İşlər Nazirliyi istirahət günləri baş verən cinayət faktları və hadisələr barədə məlumat yayıb. Son 2 gün ərzində qeydə alınan 96, əvvəlki dövrlərdən bağlı qalan 36 cinayətin açılması daxili işlər orqanlarının əməkdaşları tərəfindən təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 91, o cümlədən borclu şəxs qismində axtarışda olan 62 nəfər saxlanılaraq adiyyatı üzrə təhvil verilib. Narkotiklərlə əlaqəli 32, qanunsuz saxlanılan silah-sursatın götürülməsi və aşkarlanması ilə bağlı 2 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 56 nəfər saxlanılıb. Türkiyədə silahlı insident olub, hadisə Ankaranın Kahramankarazan rayonunda baş verib, boşanma ərafəsində olan qadın ərinin və balcının küçədə tapança ilə güllələyərək öldürüb. Bundan sonra qadın eyni silahla özünü öldürüb. Faktla bağlı araşdırma aparılır. Volqoradda yaşayış binalarının zirzəmisində Ədiyala pükülmüş qadın meydi tapılıb. Rusiya İstintaq Komitəsinin bölgə üzrə istintaq orqanının məlumatına görə meyit bir neçə gün ay ərzində zirzəmidə qalıb. Faktla bağlı cinayət işi açılıb. Əməliyyatçılar öldürülən qadının 31 yaşlı sevgilisini dindiriblər. Onların yaşadıkları mənzildə müstəntiqlər 24 yaşlı zərər çəkmişin adına pasport tapıblar, lakin kişi onun yerini deyə bilməyib və bir müddət sonra qızı öldürdüyünü etiraf edib. Onun sözlərinə görə evin zirzəmisində tapılan meyid ona məxsusdur. O bildirib ki, bu ilin aprel ayında bircə yaşadığı şəxsə münasibətləri qanunləşdirməyi və rəsmən ailə həyatı qurmağı təklif edib. Ondan imtina edilib və bir müddət ayrı yaşamağı təklif alıb. Şübhəli şəxs bundan qəzəblənib, qızı yuxuya getməsini gözləyib, sonra onu boğub, cəsədini yorğana gizlədib, lentə pükülüb və gecə zirzəmiyə endirilib. Həmin şəxs saxlanılıb. Saratov vilayətinin Derqaçevski rayonunda mənzildə yanğın baş verib. Bu barədə Rusiya Federasiyasının Saratov vilayəti üzrə İstintaq Komitəsi məlumat yayıb. Baş polis idarəsinin İstintaq idarəsinin rəisinin böyük köməkçisi Natalya Trişina bildirib ki, yanğının söndürüldükdən sonra mənzildən 2, 6 və 8 yaşlı uşaqların meyitləri aşkar edilib. Faktla bağlı araşdırma aparılır.